Salam qızlar, necəsiz? İnşallah yaxşısınız bir gün aradan sonra. Görün dincəlmisiniz ya da darıxmısınız. Dinmirəm. Amma mən həm dünən bir boşluq hiss edirdim özümdə. Nəsə çəkməyəndə də bir boşluq deyirdim. Bəlkə çəkməliyəm sonra yadıma düşür ki, yox, böyünləri blok yoxdur. Çəkməyəcəm. Saat 10 işləyir, 9-da hardasa durmuşum. Uşaqlar biraz tez durmuşdur, mən 9-da durmuşam. İndi çay dəmləyim, səhər yeməyi hazırlayım, sonra günümüzə davam edəyək. Uşaqlar yağa salmış yumurta istədilər. Tostla çörək qızardacağım, indi tost eləyəcəm, indi yumurta. Benim. Bizdə gündəlik səhər yeməyi redq olur bir iki şey. Əvvəl hala Aysel ilə vərdiş eləmişdi ki, ancaqını məktəbə gedəndə orada səhər-səhər tez gedirdi. İndi bu il əvvəl 9-un yarısı başlayırdı, indi 8-də başlayır. Heç suspet eləmirdi, bir dənə şey yeyir, gedir. O da elə də çox şeylər, pişirtdirmə şeylər hazırlaya bilmir. Amma əvvəl Aysel hər gün bir şey zaftarqda olmalı idi. Heç bir gün ikinci dəfə təkrar yemirdi. Mən hər gün bir şeylə fikirləşməkdən bezirdim. İndi bir dənə 6 xanurlar evdə olan günləri fərqli şeylər pişirilir. Yəni, məktəbə gedəndə ya yumurta qaynadılır, ya yumurta yağa salınmır, redq olar. Ya tost yeyənlər, tostla pendir, addedinə, ya nə bilim, bir yerdə tostun içində. Nəsə də belə standart, asan şeylər yeyirlər. Yeyirlər deyəndə ayan yemir, gedir baxçada yeyir, Aysel yeyir. Böyle Aysel dedi, yumurta yağa sal, bir de çörək qızart. Belə. Yani əlavə çox bir şey istədilərsə, yani yanına yağdı, pendirdi, klasik çıxarsan da, yani başqa heç nə yeyilmir, heç nə belə açsan, su açsam, düzdür, o türklərin kahvaltı sofraları belə su açırlar, gözəl görsənir. Bizdə bilmirəm, onlar gec yeyirlərmi, nədə hamısını bəlkə də yeyirlər, amma bizdə elə şey yeyilmir. Bunu hazırlayıram, birazdan gəlirəm. Bizdə elə də yeyilmir, yəni o belə stovu açan belə düzəm yox. Bir dənə nəsə yeyirlərsə onu hazırlayıram, vs. Gözəl görsənsə də, yəni heyləncəsən stov açmıram. belə. Onlar yəqin mən belə başa düşürəm ki, çox vaxt fikir vermişəm saatlarına, yedikləri saatda. Haradasa 10-da, 11-də, belə daha 12-də yeyilir, abet kimi sayılır. Onun üçün həddindən artıq çox şeylər hazırlayıb, çox şeylər düzürlər stola. Ama bir nəməsini? Dağıtmayasın sən, hə. Bəsəmən qalqı yox, qızqırda. Qızmayacaq, çox qızmayacaq. Çok kızmayıp ya, aşağı indir.
diye yemek pişireceğim tez. İstedim toyuğuna kartuşka atam, tufofkuya. Onun da kartuşka yok uydu. Heç yası da kartuşkaya yollayamadım. Heç istemedi, kesin özüm de istemedi çıkmak. Hava da o yaz havasından bir kış havası, bir fırtınalı. Belə nə alıb, qar yağıb, indi külək qarı və püskürür havada, belə pis havada. Nəsə qərar verdim, tufqanı ilə diri atacağım tufqaya. Tufqanı atacağım, diri nə dedim, toyuğu atacağım, bilmiyorum nə dedimsə. Yəni, toyuğu atacağım tufqaya. Ondan sonra de, bulgur pilov eləmək istəyirəm. Ondan tərəsi biraz pomidorum var idi, belə soku kimi. Marazinlikdə onu çıxartmışam, donatçısın plovuna vuracam, sonra... Mama, onu sən bahçada giymişsən, hala evdə giymişsən sən? Tez çıxart, tez, tez! Mama, bax, mən burada bir şəkil eləmişim. Şoklar, kəsdi sözünü. Hə, belə, onu görə bu qurt plov eləyəcəm, tuz qanaya da... Yine tufkaya toyuğa atacağım dedim. Hadi tufkaya toyuğa atacağım. Böyle. Pişirim tez. Yedim. Belki akşam da vaxtım olsa, yani tez gelesi olsam, yorulmasam böyle energiyam olsa, paxlava pişireceğim. Böyün paxlavamı səhər dala koysa, yeni vaxt eləsəm, şeker bura, biraz da boğal yaygın çeliyərəm. Böyle. Soğanımı kızardım, birazdan sokunu sökü tamat vuracağım ama biberim yoktu, biber sokuşu yaraşır falan. Bulgur plovuna biber kaşığı olur ama yoktu. Bulgurumu da istatmışam, tam bir danıb yemeli halına gelse su tövmeyeceğim dedim, su da pişirmeyeceğim. Soğumu da atım. Tufkaya yadımdan tutmamış, o da tez pişti. Toyuğu yiyemedik bu günleri, yaxşı hissedim. Denizlerdi başıma böyle bir şey, toyuq qoxubdu. Denizli üsvah sroku keçib, bana helə satıblar. Düzdür, donmamış, almışdı. Ama gətirən kimi de atmışdım marazinlikə də, donmuşdu. Elə zaf deməli şey dəymiş. Həm mağazində uşa qoxubmuş, xarab olubmuş. Yaxşı hissedim, açmışam su, bu atacağım o yüzden, mesela bir ət çıxardım tez. Oy oy oy, biz burada yarım saat çıxmalıyıq, mən hələ bir şey eləməmişim. Çünkü ət çıxardım, müsbət eləməsəm, gələndən sonra pişirəcəm, məcbur. Görün, ben eləyirəm. Allahım, özümü inana bilmirəm. Mən niyə belə qoçağam, özümə də inana bilmirəm. Düz, yarısıydı. Sizə dedim, toyuğum qoxub, nə bilim axı, ət çıxartmalıyam, kotlet eləməliyəm və indi 20 dəqiqə qalır. Mən 5 dəqiqə ancağını bunu əritdim bitər. Səndim, testlərin tərsi qızardım, çıxar. Bu da mutlu son. Tam 11-də qutardım, 20 dəqiqə. Oca çıxmalıyam, saat necədir? 10 dəqiqədən keçib, az qalır 15 dəqiqə olsun. Demək olar ki, 12-13 dəqiqəyə mən duşa da girdim, duşdan da çıxdım, amma saçımı tələsik qurutdum. Yəni, elə də belə serozla kotka eləmədim, həm papaq taxacam, hava soyuqdu, həm də təzə hamamdan çıxmışam. Səzim yenə zəif gələcək 100%. Amma çalışacağım, ən çox kamerayla çəkəcəm, çünki telefona həddinə artıq zəif çıxır səsim. Belə, biz gedək. Biz hala indi geyirik evə. Havaya baxın, tam Novruz bayramı havasıdır. Şu dənə yumurta. Bunlar biz aldık. Onların adı nədir bilirsən? Belənsi var. Belənsi var. Geldik biz uca evə. Biraz produkt falan mağazından alışveriş elədi, amma göstərməyədim. Aysilirdən krasovka aldım. Göstər Aysin. Maskilərim də var bir şeydir. Mama. Süperdir. Kukuruz biz aldıq burada. Kukuruz biz aldıq.
Çünkü. Böyle bunlar yerleştireyim, ben başlayacağım paxlava pişireceğim. Bura paxlava. Hə, paxlava. Şeker bura, paxlava, ikisi de tatlı da. Neyse, bak, döndürümden başlayayım. Ben başlayacağım xəmrimi eləməyə, ama bilmiyorum, reçet verim, vermeyeyim, ne bileyim. Qalmışam belə. Həm reçetlə belə-belə eləsəm də çox çətin olacaq. Belə özümün də yani mamdan dünən soruşdum, özün elədiyi reçetdir. Hər gün bir moda çıxır, hərə bir şey qatır, gündə-gündə bir şeylər. Ona görə mamın əvvəllərdən dedim ki, klasik. Əvvəldən dədə-baba qaydası, nə təbə-baba eləyirdin o reçeti deyinə. Onu dedi, dedi yani məsələn bu dəfə nəm xama qatmışam, iki qaşıq nəm nə. Hərə belə-belə dəyişikliklər edir. Mən dedim yox, əvvəlki qayda ilə. Amma yenə mən də slivka aldım, nətər slivka 10%-lik slivka krema düşlər demişəm. Krema aldım 10%-lik. Az faizdir. İndi istəyirəm onu elə bir bir stəkan yerində olsa, elə bir stəkanını slivka, bir stəkanı normal süd tökərəm. 2 stəkan süd yerində, yarım litr. 4 yumurta, yarı qaşıq duroş, 100 qram pesox, 200 qram çərə yağı gedir. Mənim ki, bu da paçka 180-dır deyəsən, 180 qramlıqdır. Bilmiyorum, bunu vuracağım. Aparana qədər də un belə eləyəcəm. İndi ondan qabaq da cəvizimi blenderdən keçirəcəm. Əslində, mən ət maşınından keçmiş xoşlayıram. Nəsə, blenderdən keçirəm. Pesoğun ədviyalarını qatım. Sonra görüşək. Dırnaqlarım bir balaca uzanmışdı, yəni məndə uzundırmaq olmur. Tələsi tez tutdum, həmişə normalda belə pilkalı qısaldıram. Tutmuram heç vaxt, kəsəndə belə ətimir pəşir. Amma indi tələsirdim deyə xəmir eləmək üçün tez tutdum hamısını, gəldim. Koronavirusundan qorunmaq üçün dəqiqədə əl yuyun, əl yuyun deyirlər, nə bilim axı. Pastel spirtləri daşıyırlar mağazinlərdən, amma birinci dırnaqlarınızı tutun. Əli istəyirsiniz belə 100 dəfə də yuyun. Mən normalda eşitirəm ki, belə deyirlər, əli belə yuyun, nə tər yuyun. Mən qəribəm ögərçin, normalda insanlar belə tər əli yuyur. Mən ən aşağısı bir də əlimi yuyandı, bir 3 dəfə sabunlayıram. Bütün dırnaqlarımın içinə kimi yuyuram. Hər yerim tərtəmiz, bütün hər yerim. İndi eşidəndə ki, bu koronavirusundan zaman əl yumağa beləmsə başlayıb, deyirəm ki, sən normalda nətər yuyurlar əllərini. Nəsə, əsas dırnaqdır. Dırnaq həddindən artıq mikrobu saxlayır. Heç vaxta onun içindən, istəyirsən 100 dəfə də yox, mikrobu onun içindən təmizlənir. Belə. Cəvizimizi çəkək, hazır qoyaq qırağa. Elə bir yolluq şəkər buranın üçün falan ki, hamısını ki, çəkəcəm ki, da hər gün belə story açmayayım səhər, çünki şəkər bura pişirəcəm. Allah. Qındırım işləmədi. İşləyir daha doğrusu, bunu bu fırlamır. Bu bilmirəm, bura normal çatmır, bu bunu belə tutub fırlamır. Bu içində belə fırlamalıdır, normalda fırlamır neyəsin. Cəvizi çəkdim, gör, bir kilo niyyəti ilə, amma 2 kilo 200 qram oldu. Demək, bu 200 qram qaba çıxsaq, 2 kilo. Nu, baxarıq da nə qədər çıxacaq. Artıq da qalar, onsuz hazırın da bankaya doldurub, paldenka qoyanda aylarla qalır, yəni içi. Nu, arada da pişirmək olar. Nu, hepsi yox. Belə. İndi ədviyalarım. Burada qərənfil, qvazdika, nə deyim, xəy, belə. Ondan biraz vuracağım. Muskatla arex var. Biraz, bir də bundan, kardamon. Bizdə də nə deyirlər? Hel, hel de deyəsən, hə, hel. Bu heli də nə eləyəcəm? İçlərini, mal həmişə qabıqlarını, oy. Mam həmişə qabıqlarını şərbət atırdı. Yəni burada həmişə xalam da heydə atırdı. Şərbətini atacağım qabıqlarını. İçində kofi molkada üyüdəyib, toz kimi eləyib, sonra atacağım bura. Xəmrimi yoğururam, içə hazırladım. Ədviyalarına töktüm, qoydum qırağa. Bu xəmri belə görsəndiyinə görə mən belə başa düşürüm ki, mən bunu 2 lis paxlava pişirərəm yəqin. 1 lis yox.
Duruş vururuq buna, ama koymayacağız da hemen de ki xəmiri elimden çıxardan kimi de başlayacağım açmağa. Yani ince etmeyeceğim. Bunu tez kurtarıp etməliyim. Biz evimizden çıxırlar, o adamlar ev alıblar, onlar çıxır. İndi təzə adam gələcək, böyünləri də qalır bağlamağa. Mən də göy gedəcəydim, indi Orxan qabaqdan getdi. Nəsə o ev, bizim evdən çıxanlara kömək lazım idi, ona kömək eləməyə. Bilmem, axşam 7-yə kimi bir məsuliyyət edib qutarsam, mən də gedəcəm. Həm evi təhvil alıb, təhvil verməyə. Xəmrimi yoğurdum, qoydum bir qırağa. Qəşəng xəmir oldu, amma artıq oldu. Mamam sağ olsun, elə xəmir verir ki, 2-3 list şey çıxır. Əslində dedi 2 dənə list çıxır ondan. Mən prostor azaltmaq istəmədim, dedim azaldacam, o yan bu yan olacaq, qoyulur ki reçepti edeyim. 2 dənə list çıxartdım, balaca 2 dənə kvadratını list çıxartdım, biri-birindən biraz balacadır. Baxacağım, xəmrim az qalsa, qalanını şəkər bura edəyərəm xəmirlə. Ama biraz gördüm, artık kaldı, 2 list edeyim. Yağımı da koyum, ərisin. Dənələrimi tutdum, ən altından ən üstünü yekəylərdim, qalanlandı xırda. Biraz ama boy sırasında gedə-gedə lap xırda alıbdı. Baxacağım, az gəlsə artıracağım, artıq gəlsə də kəsəcəm qırağına. Bir də başlayaq. Heç bacarmıram taxılığı kəsməyi, ama indi şahəsər yadıracağım. Damısı canım bu kadar. Pahlava kəzimimiz sona erdi. Bu da son. Xətkeşlə qoyub bu internetdə baxın. Serona adamın başı çıxırlar. Biri yeçək, biri xırda. Bir list paxlava elədim, bir listə qalanına, cəvizim için qalanına da şəkər bura tələm tələsi elədim. Normalda da qəşə bəzi gülləyə bilmirəm, indi də tələsi güllədim, indi tez getməliyik o evə. Hələ yenə də xəmrim qalıb biraz, indi onlar gəlib, onu da bəlkə yəqin ki yenə şey eləyərəm, biraz iç hazırı, bir dənə də balaca list paxlava eləyərəm. Maşa bərəkətli oldu xəmir. Tələsirəm, gözürəm, pişsin. Bunu da bilmirəm, neyim, atın balkona ki, qalxmasın, duruş gəlməsin. Gələndə pişirərəm.
köhnə məhləmizə qız ucaqalıb bizi gözləyir. Girməli, dağılır bağlayıb, açar təhvə verəcəyik. Mən də paxlavamı qoydum içində, oraya söndürdüm, dedim, yanıb eləyər. Amma yumurta nətə bilməm, çəymişəm, belə bir şey, yumurta sürtülmüyü yüzünə, bozaqda qalmışdı. Gelinə sonra bilmem, təzən qoydum, qızarsın, yəni təzədə böyle. Çeşərbağı da attım balkona, geldim. Oxundan boşalıb, rəngi açılıb, gediblər üzrə, təmiz yazıblar. Orxan da başı salır. Zalımın son hal. Da mən, 7-8 il bundan qabaq aldığım xalça. Bunların hamısını burada qoyub getmişdim, amma bundan qabaqçı qalanlar itləri var idi deyə evdə. İt saxlayırlar deyə yığışdırmışdılar. Belə indi sağalıb yerə gedibdi. Bu spalni. No, kirə-kirə veriləcək vəziyyətdədir dayanı. Bu Aysel'in balaca olanda almışdıq bu divanı. Qırağı da var idi. O qədər divanı yumuşdum ki, divan oca kifləmişdi səhvdən. O tərəfdən, ha tərəfdən idi. Belə qırağı yan belə olanlardan idi. Qırıb atmışam, belə qaldı. Belə uzanıb açılırdı da. Paxlavam belə çox az qızardı. Tökürəm, bundan bir şey çıxmadı. Tələm tələsimə. Ora qaç, bura qaç. Qədər. İnşallah şərbətin çəkəndən sonra yaxşı olar. Amma xəmri çox yaxşı idi. Normal eləsəydim. Tələsdim prosta. Bu qədər. Ona işləyir. Pişirdim. Paxlavamın. Bu mənəcər yaxşı olacaq, bunun yumurtası da normalə sürtüldü, üstünə yağ tökmədim, tək yumurta sürtdüm. Oy, bu paxlava da belə, əslində ideal dadı olubdu, tam istədiyim kimi, tam uşaqlıqda mamı yedik paxlavanın dadıdır. Amma biraz düzdür, bu Aysel altını söndürməkdə çox paxlavanı, yorğunluqdan danışamıram, paxlavanı pəm qaynar-qaynar tökmə lazımdır şərbətini. Muşum kəsmədi ki, təzdən qoyum tufofliyə, biraz möhkəm qızdıram təzdən. Tökəm nəyəsə, amma qəşək oldu. Dadı əladı, superdi. Əgər resepti istəsə istifadə edə bilərsiniz. Bilmirəm, mam mənə yaxşılıq elədi, pislik elədi. Sağ olun, mama, bilmirəm. Bərəkət bağladı xəmir. Xəmir qutarmaq bilmədi. Düzdür, mənə dedi, iki diz paxlavan çıxacaq. Amma tabi elə təsəffür eləmədim mən. Dedim yəqin ki, belə bir deyikləm, bir dənə də balaca çıxar. Bu çıxdı, bir dənə balaca çıxdı, bir də bu boyu da şəkər bura çıxdı. Hələ qoğaldı, paxlava ilə məsələdi, mənə qoğalımı da eləyərdim, həmimizin bir xəmirlə. Şəkər buraya da çox qəşək getdi, prob elədim bayaq bir dənə. Səsində bu dənə axşam yeməyəcəkdim. Prosta bunu onun xəmirini elədiyimə görə prob elədim. Onu da biraz belə gözümü su içmədi, dedim pis olar, ona görə prob elədim. Tam qırağının bir qısoqunu belə, balaca qısoqunu prob elədim, çox qəşəy idi. Dadı prəm ləzzətli idi, belə xristiyaşı, mən xoşlandı belə palçıq kimi, yumuşaq paxlava. Tam istədiyim kimi idi. Nəsə, bu xəmirindən bəlkə elə bilən ki, beləsinə qoğalı da eləyəcəm bu xəmirinə. Çox qəşəy xəmir idi, xoşuma gəldi. Oca yorğunluqda ölürəm, buralar bitər yığışdırdım. Mən şox bağlayım, bu da tez pişsin, bunu da şərbətin töküm və yatım, ölürəm. Uzanmaqdan yana ölürəm, çiğnərim sınır, böyünə bütün günü Nagruzqada hələ bir dəfə də oturmamışam, bir maşında oturduğumu saymasam, ölürəm rəsmi. Sağ olun, inşallah bəyənərək izlədiyiniz videolar yorğunluqdan səsim çıxır. Sağ olun, abunə olmayanlar da inşallah abunə olar. O köhnə listimdə elədim, dedim şeydi, cızılmaz. Bu təzə listi işlətdim, amma inşallah cızılmaz, bıçaq cızılmaz kəsəndə. Nəysə, sağ olun.